Ölkəmizdə pandemiyanın olduğu ilk vaxtlarda maska qıtlığı və bəzi yerlərdə süni qiymət artımı müşahidə olunurdu. Lakin ölkədə qoruyucu vasitələrin qıtlığının aradan qaldırmaq məqsədi ilə qısa zamanda maska olsun, tibbi kombinzonların, dezinfeksiya vasitələrinin istehsalı təşkil olundu və hazırda demək olar ki, bütün apteklərdə maskalar var. Yəni bu məsələdə artıq hansısa bəhanə qalmayıb. Aptekdə maska var mı? Əlbəttə var. Gün ərzində nə qədər maska gəlir? Limit yoxdur. İstədiyimiz qədər biz yazırıq və göndərilir. Bəs alıcılara nə qədər maska satılır? Tələbata uyğun olaraq. Alıcı nə qədər istəsə biz o qədər veririk. Maska var mı? Bəli, var. Qiyməti nə qədərdir? 30 qəpik. Gün ərzində nə qədər maska daxil olur apteka? Limitsiz, yəni istənilənə qədər depodan gəlir gün ərzində. Bəs satışda necə? Satışda limit var mı? Xeyr, pasientlər, yəni müştərilər nə qədər istəsə limitsiz olaraq təqdim olunur. Qiymət nə qədərdir? 30 qəpik bir ədəd. Şəhərimizin müxtəlif apteklərində olduq və apteklərdə tibbi maska ilə bağlı vəziyyətlə sizləri də tanış etdik. Apteklərdə kifayət qədər maska var və satışı limitsiz həyata keçirilir. Min bir bəhanə gətirənlər, xəbəriniz olsun ki, artıq tibbi maska taxmamağa görə fiziki şəxslər 100, vəzifəli şəxslər 200, hüquqi şəxslər isə 400 manat məbləğində cərimə ediləcək. Cərimələrin artırılması çox düzgün bir addımdır. Bu birbaşa bizim vətəndaşın sağlamlığına yönələn addımlarla bağlı hər bir şəxs öz töhfəsini verməlidir. Dünyada belə deyək ki, təcrübədən keçmiş bir metoddur. Əgər vətəndaş biləndə ki, bəli, o cərmələnəcək. Vətəndaş biləndə ki, bu riayət etməmək onun ailə büdcəsinə təsir göstərəcək. Bu bir çəkindirici amildir. Maska taxmağını tək özün qorumur, ətrafdakıları da qoruyur. Bəzi insanlar buna laqeyd yanaşır. O laqeyd yanaşanlar üçün cərimə labüddür və mütləqdir. Onlar ancaq bu yolla yola gətirmək olar ki, ətrafımızı qoruyaq, özümüzü qoruyaq, xalqımızı qoruyaq. Xarici ölkələrdə tibbi maska taxmamaqla bağlı cərimələr ölkəmizdən dəfələrlə çoxdur. Unutmayaq ki, cərimələrin tətbiq edilməsi bizim sağlamlığımıza yönələn addımlardan biridir. Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrində də qeyd olunur ki, virusa yoluxmuş insanların maska taxması zəruridir. COVID-19 daşıyıcısı tibbi maskadan istifadə etməsə, maska taxan sağlam insanı yoluxdurma ehtimalı 70% olur. Əks halda yoluxmanın faiz dərəcəsi 5-ə düşür. Əgər həm virus daşıyıcısı, həm də sağlam insan tibbi maskadan istifadə edərsə, yoluxma ehtimalı 1,5%-ə qədər azalır. Şəlalə Ağaşirinova, Şamu İsmayılov, ATV Xəbər.